məsələn, elə götürsək Sokaran prezidenti, istər Azzalan, istər Dəmir Yollarının prezidenti, sizin fikrinizcə real bir zamanda bunlar istifa göndərilməlidirmi? Artıq gecikib hətta, bunlar çoxdan dəyişdirilməlidir. Çox güman ki, dəyişdiriləcək də, mən belə düşünürəm. Çünki artıq o sxemlərin sındırılması, əgər dövlətsizləşmə ilə bağlı müəyyən real addımlar atılacaqsa bu ilin sonu gələnin əvvəlində, artıq o idarəetmənin fəlsəfəsi də dəyişməlidir. Və idarəetmədə olan insanların özləri də dəyişməlidir. Və burada daha bir ciddi məsələ ondan ibarətdir ki, Azərbaycan hakimiyyəti nədənsə elə düşünür ki, xarici investorlar ağılsız olur. Və biz qapını açacaq, xarici investor həmən gələcək. Elə deyil. Xarici investorları cəlb etmək üçün dövlət əmlakının özəlləşməsinə çox ciddi altyapı hazırlıqları lazımdır. Azərbaycanda qanunvericilik baza təkmilləşdirilməlidir. Azərbaycanda yoxdur, təbii ki, yoxdur. Azərbaycan, məsələn, ÜTT-yə üzv deyil, Ümumdünya Ticarət Təşkilatına üzv deyil. İstənilən investor üçün ÜTT-yə üzvlük vacib məsələlərdən biridir, çünki o bəlli beynəlxalq oyun qaydalarını istəyir. Bundan başqa Azərbaycan Avropa Birliyi ilə uzun müddətdir danışıq aparır, saziş imzalamır. Halbuki orada iqtisadi fürsətlərin genişlənməsi ilə bağlı imkanlar var. İnvestorlar üçün bu çox pozitiv siqnal olar. İnvestor üçün ən vacib məsələlərdən biri məhkəmə sistemidir. İndiki məhkəmə sisteminə, hüquq mühafizə sisteminə hansı investor güvənir? Yəni, bu, burada investisiyalarla bağlı və yaxud da dövlət əmlakının özəlləşdirilməsi ilə bağlı addımlar atılacaqsa, burada paralel idarəetmə də dəyişməlidir, hüquq islahatlar olmalıdır, hüquq mühafizə orqanlarının islahatları aparılmalıdır, məhkəmə islahatı olmalıdır. Yəni, bunlar kompleks şəkildə aparılmalıdır ki, effekt verə bilsin. Çox təəssüf ki, bugün kadr dəyişiklikləri var, kadr dəyişiklikləri islahat kimi təqdim olunur, amma əsl islahat yoxdur. Əsl islahat oyun qaydalarının və sistemin ayarlarının dəyişdirilməsindən keçir.